36 saylı Xətai 4-cü dairəsinin seçicilərinə müraciət edirəm. Əziz seçicilər, hörmətli vətəndaşlarımız, hamınızı 9 fevralda növbədən kənar parlament seçkilərində bir tərəf namizəd Ümid Partiyası tərəfindən irəli sürülmüş qurbanlı əvəzə səs verməyə çağırıram. Əvəz bəy xalqımızın, millətimizin sevimli və ləyaqətli övladlarındandır. Gözəl ədəbi əsərləri var, şeirləri var, millətin ruhunu qaldıran, milləti həmişə qəhrəmanlığa, vətənpərvərliyə səslənən əsərləri müəllifidir. Əvəz bəy, əgər parlamentdə təmsil olunarsa, Xətai sakinlərinin problemlərini, o cümlədən ölkəmizin, millətimizin, xalqımızın problemlərini həmişə Milli Məclisdə səsləndirər, o cümlədən hökumətlə, hakimiyyətlə, xalq arasında bir körpü rolunu oynayır. Siz Əvəz bəyə səs verin ki, o da sizin səsinizi parlamentdə əvəzləyə bilsin, sizi orada təmsil edə bilsin. Hamınızı 9 fevralda Əvəz Qurbanlıya səs verməyə çağırırım. Təşəkkür edirəm.